Sərxan müəllim keçmiş Azərbaycan yığmasının, hazırda isə Türkiyə yığmasının üzvü atlet Ramil Quliyev bu il keçirilən Dünya Atletika Çempionatında önəmli rəqiblərini geridə buraxaraq qızıl medal qazana bilibdir. 200 metr məsafədə qaçışda Türkiyəni dünya çempionu eləyən Ramil Quliyev kimdir? Ramil Quliyev belə deyək, fəxrimizdir. Təbii ki, istedadlı idmançılarımızdan biridir, yüzlərlə istedadlı idmançımızdan biridir və eyni zamanda təəssüf ki, qədri bilinməyən, zamanında qiymətləndirilməyən idmançımızdır və öz çıxışı ilə hamıya sübut elədi ki, nəyə qadirdir və bu, elə bir idman növündə uğur qazanıb ki, hansı ki, orada Türkiyə kimi idmanda ad çıxarmış bir ölkə indiyənə kimi heç vaxt dünya çempionu yetişdirə bilməmişdir və belə bir idmançının, ilk idmançılarının azərbaycanlı olması bizim üçün böyük fəxirdir, böyük şərəfdir. Quliyev ilk olaraq nə zaman diqqəti üzərinə çəkmişdir? Quliyev artıq 16 yaşından belə deyək, beynəlxalq yarışlarda özünü göstərib. Yenitmələr arasında səhv etməsə dünya ikincisi olub, yenitmələr arasında olimpiyadada fərqlənib və böyüklər arasında da elə ilk cəhdlərindəcə uğur qazanıb. Onun 2008 Pekin olimpiyadasında yarı finalara çıxması Azərbaycan adına bir ilk idi və növbəti il, bir il sonra 2009-cu ildə artıq 200 metr məsafəyə qaçışda dünya çempionatında finala çıxdı. Bu da bir Azərbaycan tarixində bir ilk idi. Bildiyiniz kimi, qısa məsafələrə qaçışda adətən qara dərili idmançılar belə deyək, söz sahibi olur, onların fiziki hazırlığı daha üstün olur. Amma Ramil Quliyev elə bir fitri istedada sahib idi ki, 200 metr məsafədə bütün güclü rəqiblərlə mübarizə apara bilirdi və finala çıxmışdı və artıq 2009-da onun istedadı bütün dünyaya yayıldı və çox sayılı təkliflər gəlməyə başladı. Təəssüf ki, bizdə bu istedad yetərincə qiymətləndirilmədi. Bəs dünya çempionları Ramil Quliyev, müəllimləri kimlər, onun kimi yetişdirdi? Məndə olan məlumata görə onun ilk məşqçisi elə atası Eldar Quliyev olub və bir müddət sonra, hansı ki, daha peşəkar səviyyə keçdikdən sonra Aliq Muxin ilə işləməyə başlayıb və getdikcə, təbii ki, daha da məşqçilər korpusunda məşqçilərin sayı artıb, çünki iş daha peşəkarlaşmaya gedir və orada hər bir məsafə üzrə, hər bir element üzrə ayrıca mütəxəssislərlə çalışır və indi təbii ki, yəqin ki, məşqçilər heyəti də genişlənib. Ramil Quliyevin Azərbaycan dövrünü necə dəyərləndirirsiniz? Az öncə də qeyd etdiyim kimi, Ramil Quliyev istedadını artıq gənc yaşlarından, yeniyetmə yaşlarından göstərməyə başlamışdı və hiss olunurdu ki, zaman keçsikcə o daha böyük uğurlara imza atacaq. Yəni, artıq 2009-da dünya çempionatının finalına çıxması onun potensialından xəbər verirdi və həmin anda artıq hansı ki, idmana dövlət qayğısından danışan insanlar vaxtında onun bu istedadını görməli idilər. Əgər güclü doğrudan da idman funksionerləri idisə, bunu bu proqnozu özlərində verib ona daha çox diqqət qayğı göstərməli idilər. Onun müəyyən şərtləri var idi ki, hansı ki, daha böyük irəliyə apara bilərdi, daha yaxşı şərait yaradılmalı idi onun üçün. Onlar həyata keçirilsəydi, o heç ölkəsini də tərk etməzdi. Və mənə elə gəlir ki, London Olimpiadasında artıq o sözünü deyə bilərdi. Təəssüf ki, Azərbaycan Atletika Federasiyasının qərəzli mövqeyi bir qədər belə deyək, düzgün qiymətləndirməməsi onu London Olimpiadasından kənarda qoydu. Amma illər göstərdi ki, zaman göstərdi ki, onlar haqsız idilər. Ramil doğrudan da dəyərli idmançı idi. Onun Türkiyə vətəndaşlığına keçid dövründə gərginlər yaşandığı bildirilir. Bu gərginliklər nədən ibarətdir və bu hal onun kariyerasına mənfi təsir göstərir? Mən 2011-ci ildə Ramil Quliyevin Türkiyə vətəndaşlığının keçməsi ilə bağlı silsilə yazılar qələmə almışdım, araşdırma aparmışdım, hər iki tərəfin mövqeyini ortaya qoymuşdum. Yığmanın baş məşqçisi Məhərrəm Sultanzadə qeyd etmişdi ki, biz onun üçün lazımi şərait yaratmışıq, xarici toplanışlar göndərmişik. Yalnız bir dəfə İspaniyada təlim məşq toplanışı keçmək istəyib, ancaq buna maddi imkanların olmadığını dilə gətiriblər, Türkiyədə şərait yaradıblar
Fənərbağçada çıxış etməsinə razılıq veriblər. Ancaq onun başqa bir çox şərtləri də var idi. Maaşının artırılmasını istəyirdi. Məndə olan məlumata görə 5000 manat aylıq əmək haqqı istəyirdi. Ancaq bunlar qeyd edirdilər ki, biz 3000 manat verə bilərik. Yəni belə məsələlər var idi ki, hansı ki, əvvəlcə onlar fikirləşirdilər ki, Ramil inadından geri dönəcək və geri qayıdacaq. Hətta onu hədələmişdilər ki, səni Interpolla vətənə qaytaracağıq. Bir qədər hədəd dili ilə danışmışdılar. Təbii ki, burada da kompromisə getmək lazım idi. Daha mülayim bəlkə də ünsiyyət qurmaq lazım idi. Həmin radələrdə atası dünyasını dəyişdim. Bildiyimə görə atası Eldar Quliyev, yəni o həmin vaxtda federasiyanın vitse prezidenti vəzifəsində çalışan Mehdi Nağıyevlə oğluna görə intriqa yaşayırdı və bu əsəb gərginliyi nəticəsində infarkt keçirdi, dünyasını dəyişdi və oğlu da həmin vaxt 21 yaşı var idi. Bəlkə də çılğınlıq etdi, yəni atasının belə dünyasının dəyişməsi onu daha da küstürdü və 2010-dan etibarən Türkiyəyə yollandı. Orada Fənərbağçanın tərkibində kommersiya xarakterli yarışlarda çıxış elədi. Təbii ki, Türkiyə tərəfdən də bu təklif olandan sonra götürqü elədi, şəraiti nəzərə aldı və Türkiyəyə getmək qərarına gəldi. Və Azərbaycan tərəfi buna güzəşt etmədi. Dedi ki, yəni biz icazə vermiyor orada çıxış eləməyinə. Ona görə də 3 illik gözləmə müddəti oldu. Nəticədə London Olimpiadasını buraxdı, amma o hər şeyi gözə almışdı və müəyyən gözləmə müddəti başa çatandan sonra artıq beynəlxalq yarışlarda çıxış eləməyə başladı. Ramil Quliyevi əvəzləyəcək atlet hazırda Azərbaycan yığmasında var mı? Vaxtı ilə Ruslan Abbasov, səhv etməlisə, belə bir atlet var idi, sprinter, o daha çox 100 metr məsafə qaçışda iştirak edirdi. Amma sonra bilmədim, ya zədəsinə görə, ya perspektivi yetərincə olmadığına görə, ya bəlkə də şərait imkan vermədiyinə görə gözdən itdi. Hal-hazırda təəssüf ki, Azərbaycan yığmasında bugün üçün qısa məsafəyə qaçışda güclü bir atlet görünmür. Ümumiyyətlə, atletikada bizdə yerli idmançılar arasında ən böyük perspektiv vəd edən idmançı Nazim Babayevdir, üç stəkanla tullanmada. Ona da yetərincə şərait yaradılmır bugün üçün. Bax, o da bir təhlükədir gələcəkdə Ramil Quliyev üçün kimi hərəkət edə bilərmi? Çünki onun çıxış etdiyi idman növünə heç bir əsas olmadan Alexis Capello Kubalı idmançını milliləşdiriblər. Yəni, bu qədər idmançının millilləşdirilməsi fonunda yeri istedadların gözdən çıxarılması adama çox böyük təsir göstərir. Necə ki, Ramil Quliyevi, Nicat Rəhimovu itirdik biz ağır atletikada. Yəni, bu idmançıların ardı gəlməsin deyə vaxtında artıq bu səhvlərdən nəticə çıxarmaq lazımdır. Yerli idmançıların dəyərini bilmək lazımdır və milliləşdirmə siyasətini artıq son qoymaq lazımdır. Bu qədər legioner həqiqətən ifrat dərəcədə və insanlarda sıravi idman sevərlərdə iyrənclik doğurur və onların uğuru da artıq yerli idman azarkeşlər tərəfindən qəbul olunmur. Sərxan, mənə vaxt ardınız üçün, salamlı ətrafa cavabı, təşəkkür edirsiniz. Çox sağ olun, minnətdarım.